Bonjour à tous, hamıya salamlar, ümid edirəm hər biriniz yaxşısınız. Əziz YouTube kanalının izləyiciləri, bugünkü dərsimizdə bir çox abituriyentin istəyini nəzərə alaraq le pronom relatif, yəni nisbət əvəzliklərindən danışacağıq. Dərsin izahına keçmədən öncə, əziz miq və sertifikasiyaya hazırlaşan müəllimlər, 2 yanvar tarixindən yeni qrup dərslərə başlayıb. Siz də bu dərslərə qoşulmaq istəyirsinizsə, ekranda göstərilən telefon nömrəsi ilə əlaqə yarada bilərsiniz. Dərslər həftədə 3 dəfə, 2 saat olmaqla keçirilir. Dərs müddətində vokabuler, qramer, məktəb dərslikləri tədris olunur, çoxlu qəbul tipli sınaqlar və testlər işlənir. Əgər siz də imtahanda yüksək nəticə əldə etmək istəyirsinizsə, qeydiyyat bitmədən müraciət etməniz xahiş olunur. Qeydiyyat bitdikdən sonra qrupa yeni müəllimlər qəbul olunmayacaq. Və bu videonun sonunda, əgər videonu faydalı hesab etsəniz, videonu bəyənməyi, paylaşmağı və kommentariya bölməsində öz fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Qarşıda bizi abituriyentlərin buraxılış imtahanı və miq sertifikasiya imtahanı gözləyir. Hər birinizə uğurlar arzulayıram. Le pronom relatif, nisbət əvəzlikləri. Nisbət əvəzliklərinin 2 forması var. Sadə və mürəkkəb nisbət əvəzlikləri. Nisbət əvəzlikləri subordonné relatif, yəni təyin budaq cümləsini əmələ gətirirlər. Le pronom relatif simple, sadə nisbət əvəzlikləri. Sadə nisbət əvəzlikləri bunlardır. Ki, kö, u, don. Ki nisbət əvəzliyi. Ki nisbət əvəzliyi cümlədə mübtədanı, yəni süjeni əvəz edir. Həm canlı, həm cansız isimləri əvəz edir və təyin budaq cümləsi yaradır. Ki nisbət əvəzliyindən sonra feil işlənir. Sualı hansı ki, hansılar ki. Par exemple, l'enfant qui parle est intelligent. Uşaq hansı ki danışır, ağıllıdır. Yəni, danışan uşaq ağıllıdır. Bu cümlədə enfant cümlənin mübtədasıdır və ki əvəzliyi mübtədanı enfant sözünü əvəz edib. Le livre qui est sur la table est intéressant. Kitab hansı ki stolun üstündədir, maraqlıdır. Yəni, stolun üstündə olan kitab maraqlıdır. Bu cümlədə le livre sözü cümlənin mübtədasıdır və o ki əvəzliyi ilə əvəz olunur. Les enfants qui jouent sont mignons. Uşaqlar hansılar ki oynayırlar, şirindilər. Yəni, oynayan uşaqlar şirindirlər. Les enfants, uşaqlar sözü cümlənin mübtədasıdır, onu ki əvəzliyi əvəz edib. Nümunələrə diqqətlə baxanda ki'nin mübtəda ilə xəbər arasında işləndiyini görürük. Ki əvəzliyi söz önülərlə birgə işlənir. Söz önülərlə birgə işləndikdə yalnız canlı isimləri əvəz edir. Məsələn, de ki, chez qui, avec qui, pour qui olaraq cümlədə işlənə bilir. Par exemple, c'est la femme chez qui j'habite. Bu xanımdır, mən yaşayıram evində. Yəni, bu evində yaşadığım xanımdır. Bu cümlədə chez qui olaraq ki nisbət əvəzliyi işlənib sözünü ilə birlikdə. Chez sözünüsü ilə. L'homme de qui je parle est mon collègue. Adam və ya kişi hansından ki mən danışıram, kolleqamdır, yəni həmkarımdır. Yəni, danışdığım kişi mənim həmkarımdır. Vasitəsiz əvəzliklərin qarşısında, yəni mö, tö, lö, la, el apostrof, le, nu, vu vasitəsiz əvəzliklərinin qarşısında ki nisbət əvəzliyi işlənir. Par exemple, voilà le garçon qui vous attend. Sizi gözləyən şəxs budur. Cümləni analiz eləsək, budur oğlan, hansı ki sizi gözləyir. Burada vu vasitəsiz əvəzlikdir, onun qarşısında ki əvəzliyi işlənir. C'est la personne qui te cherche. Bu insandır, hansı ki səni axtarır. Yəni, səni axtaran deməli, insan budur. Deməli, ki nisbət əvəzliyi cümlədə mübtədanı əvəz edir. Özündən sonra adətən feil, yəni xəbər işlənir. Mübtəda ilə xəbərin arasında işlənir və vasitəsiz əvəzliklərin qarşısında da ki işlənir. Söz önülərlə birlikdə işlənə bilir.
Sualı hansı ki, hansılar ki. Kö nisbət əvəzliyi. Kö nisbət əvəzliyi cümlədə tamamlığı, yəni le komplemanı əvəz edir. Həm canlı, həm cansız isimləri əvəz edə bilir. Təyin budaq cümləsi yaradır. Kö nisbət əvəzliyindən sonra isim, şəxs əvəzlikləri, yəni je, tu, il, nu, vu, sonra qeyri-müəyyən əvəzliklər, yəni on, tout le monde, tu, certains, plusieurs, personne, rien və s. işlənir. Sualı hansını ki, hansılarını ki. Par exemple, la langue que j'apprends est facile. Dil, hansını ki mən öyrənirəm, asandır. Yəni, mənim öyrəndiyim dil asandır. Bu cümlədə la langue sözü cümlənin tamamlığıdır. J'apprends la langue. Mən dil öyrənirəm. Nəyi öyrənirəm? Dili. Langue sözü olur cümlənin tamamlığı və o kö nisbət əvəzliyi ilə əvəz olunur. La femme que je connais est médecin. Qadın, hansını ki mən tanıyıram, həkimdir. Yəni, tanıdığım qadın həkimdir. Bu cümlədə je connais la femme. Mən qadını tanıyıram. Kimi tanıyıram? Qadını. Deməli, qadın sözü cümlənin tamamlığı olduğu üçün onu kö nisbət əvəzliyi əvəz edib. Digər nümunə, la fleur que tout le monde aime est jolie. Gül, hansını ki hamı sevir, qəşəngdir. Yəni, hamının sevdiyi gül qəşəngdir. Tout le monde aime la fleur. Hamı gülü sevir. Nəyi? Gülü. Deməli, gül sözü nəyi sualına cavab verdiyi üçün cümlənin tamamlığıdır və onu kö əvəzliyi əvəz edib. La chanson qu'on écoute est belle. Mahnı, hansını ki dinləyirik, gözəldir. Yəni, dinlədiyimiz mahnı gözəldir. On écoute la chanson. Biz mahnını dinləyirik. Deməli, bu cümlədə nəyi dinləyirik? Mahnını. Şanson sözü cümlənin tamamlığıdır. Bu səbəbdən o kö əvəzliyi ilə əvəz olunub. Sonuncu nümunə. Les exercices que tu fais sont faciles. Çalışmalar, hansılarını ki sən edirsən, asandır. Yəni, sənin etdiyin çalışmalar asandır. Cümləni analiz edirik. Tu fais les exercices. Sən edirsən çalışmaları. Nəyi? Çalışmaları. Deməli, çalışmalar sözü nəyi sualına cavab verir? Cümlənin tamamlığıdır. Bu səbəbdən o kö əvəzliyi ilə əvəz olunub. Deməli, kö nisbət əvəzliyindən sonra nümunələrə baxanda isim, şəxs əvəzlikləri və qeyri-müəyyən əvəzliklərin işləndiyini müşahidə edirik. Bu səbəbdən, deməli, nöqtədən sonra testdə isim, şəxs əvəzlikləri və ya qeyri-müəyyən əvəzliklər gələrsə və nöqtənin əvvəlindəki tamamlıq əvəz olunur kö ilə. Könün sualı olur hansını ki, mübtəda cəmdə olarsa hansılarını ki. O nisbət əvəzliyi. O nisbət əvəzliyi cümlədə yer və zaman, yəni le lieu, yer, le temps, zaman anlayışı bildirən isimləri əvəz edir. O yalnız cansız isimləri əvəz edir. O nisbət əvəzliyinin əvvəldə yer və zaman anlayışı bildirən, yəni yer və zaman bildirən söz işlənir. Sualı haraya, harada. Par exemple, la maison où j'habite est ancienne. Ev, harada ki mən yaşayıram, köhnədir, qədimdir. Yəni, mənim yaşadığım ev köhnədir. Bu cümlədə la maison sözü ev, yer bildirən isim olduğu üçün o əvəzliyi ilə əvəz olunub. La ville où je suis né est belle. Ev, harada ki mən doğulmuşam, yəni anadan olmuşam, gözəldir. Yəni, mənim doğulduğum, anadan olduğum ev gözəldir. Bu cümlədə də la ville, şəhər sözü yer bildirdiyi üçün o əvəzliyi ilə əvəz olunub. Le jour où on a rencontré était inoubliable. Gün, on a rencontré, tanış olduq, était inoubliable, unudulmaz idi. Yəni, tanış olduğumuz gün unudulmaz idi. Bu cümlədə jour, gün sözü zaman məfhumu bildirdiyi üçün o əvəzliyi ilə əvəz olunub. Le moment où je t'ai vu et j'étais stressé. Səni gördüyüm an həyəcanlı idim. Bu cümlədə le moment, an sözü zaman anlayışı bildirdiyi üçün yenə o əvəzliyi ilə əvəz olunub.
O əvəzliyi par və de sözünləri ilə birgə də işlənə bilir. Par exemple, le pays d'où il vient est loin. Onun gəldiyi ölkə uzaqdır. Yəni ölkə haradan ki o gəlir uzaqdır. Yəni o gələn ölkə, onun gəldiyi ölkə uzaqdır. Demək, d'où-dan əvvəldəki söz le pays, ölkə sözü yer bildirir və venir feilindən sonra de tələb olunur. Bu səbəbdən də biz nöqtənin yerində u yox, d'où işlədirik. Digər nümunə, la rue par où il passe est ouverte. Onun keçdiyi küçə açıqdır. La rue, küçə, par où, yəni hansı tərəfdən ki il passe o keçir, est ouverte, açıqdır. Yəni onun keçdiyi küçə açıqdır. Bu cümlədə də la rue küçə sözü yer anlayışı bildirdiyi üçün u əvəzliyi ilə əvəz olunub. Növbəti don əvəzliyi. Deməli, don əvəzliyinə keçmədən öncə yenə təkrar xatırlatmaq istəyirəm. U əvəzliyi özündən əvvəldə gələn yer və zaman anlayışı bildirən isimləri əvəz edir. Don nisbət əvəzliyi. Don nisbət əvəzliyi cümlədə vasitəli tamamlığı, yəni le complément d'objet indirect vasitəli tamamlığı əvəz edir. Həm canlı, həm cansız isimləri əvəz edərək haqqında, barəsində kimi tərcümə olunur. Don nisbət əvəzliyindən sonra de sözünü tələb edən feillər işlənir. Sualı hansının, hansından, hansıların, hansılardan. Yəni donun sualları yiyəlik və çıxışlıq hal şəkilçilərinə uyğun gəlir. Hansının, hansından, hansıların, hansılardan. Əgər nöqtədən sonra, özündən sonra de sözünü işlənən feillər gələrsə, nöqtənin yerinə testdə don işlənir. Bu bir qeyddir, unutmayın. Par exemple, le film dont je parle est intéressant. Film haqqında mən danışıram, maraqlıdır. Yəni, haqqında danışdığım film maraqlıdır. Bu nümunədə parler feilindən sonra de sözünü tələb olunduğu üçün nöqtənin yerinə don yazılıb. La maison dont vous voyez le toit est à moi. Ev dont vous voyez le toit. Hansının ki siz damını görürsünüz, mənimdir. Yəni, damını gördüyünüz ev mənimdir. Əgər hansının, hansından, hansıların, hansılardan bu sualı verə biliriksə, bu zaman nöqtənin yerinə don işlətmək lazımdır. Don nisbət əvəzliyi de qui, de quoi, duquel, de laquelle, dequel nisbət əvəzliklərini əvəz edir. Par exemple, l'élève de qui je parle est studieux. Şagird haqqında və yaxud bu cümləni başqa cür demək olar. L'élève dont je parle est studieux. Şagird haqqında mən danışıram, çalışqandır. Yəni, haqqında danışdığım şagird çalışqandır. Yəni, cümləni iki formada, həm sadə, həm mürəkkəb nisbət əvəzi ilə demək mümkündür. Yəni, daha doğrusu de qui və don olaraq demək mümkündür. Digər nümunə, la maison à côté de laquelle il y a un parc est belle. Və yaxud, la maison qui est à côté d'un parc est belle. Yanında park olan ev gözəldir. Yəni, ev, hansının ki yanında park var, gözəldir. Yəni, düzgün tərcüməsi yanında park olan ev gözəldir. Le dictionnaire duquel j'ai besoin est cher. Lüğət, və yaxud da demək olar ki, le dictionnaire de quoi j'ai besoin est cher. Lüğət, hansına ki mənim ehtiyacım var, bahadır. Yəni, mənim ehtiyacım olan lüğət bahadır. Deməli, don oldu haqqında barəsində. Don özündən sonra əgər testdə de tələb edən feil varsa, həmin feilləri əvəz edir. Sualı olur hansının, hansından, hansıların, hansılardan. Bu sualları verə biliriksə, nöqtədən sonraki sözə, deməli, nöqtənin yerinə don yazmaq lazımdır. Nöqtənin əvvəldəki sözə, pardon. İndi isə özündən sonra de tələb edən feillərin bir qismi ilə tanış olaq. Parler de, danışmaq. Être fier de, fəxr etmək. Avoir besoin de, ehtiyacı olmaq. Être sûr de, əmin olmaq. Se souvenir de, xatırlamaq.
avoir envie de, istəyi olmaq. Avoir peur de, qorxmaq. Avoir l'habitude de, vərdişi olmaq. Rêver de, xəyal etmək, arzu etmək. Être amoureux de, aşiq olmaq. S'occuper de, məşğul olmaq. Être au courant de, xəbərdar olmaq. Être content de, şad, razı olmaq. Avoir honte de, utanmaq. Manquer de, çatmamaq, darıxmaq. Se servir de, istifadə etmək. Se moquer de, ələ salmaq. Oublier de, unutmaq. Décider de, qərara almaq. Proposer de, təklif etmək. Interdire de, qadağan etmək. Dépendre de, asılı olmaq. Refuser de, qadağan etmək. Essayer de və ya tâcher de, çalışmaq. Continuer de, davam etmək. Permettre de, icazə vermək.